Ermənistan silahlı qüvvələrinin Gəncəyə raket hücumu və nəticədə 9 din sakininin həlak olması təsadüfi bir hərbi səhv ola bilməz. Bu, İrəvan tərəfindən planlaşdırılmış bir terror aktı və ya hərbi cinayətdir. Axaraza istinadən xəbər verilir ki, bu sözləri Rusiyalı hərbi ekspert Igor Karachenko deyib. Onun sözlərinə görə Gəncə hücumu öncədən planlaşdırılıb, təsdiqlənib və sanksiyalaşdırılıb. Sitat: Bu sadəcə ateşkəs sazişinin imzalanmasından bir gün sonra öhdəlikləri kobud şəkildə pozmaq deyil. Məğzindən asılı olaraq bu ya hərbi cinayətdir, ya da beynəlxalq terror aktı. Hərbi əməliyyatlar artilleriya və ya reaktiv yayılma ateş sistemləri vasitəsilə aparıldığı zaman mərmilərin yön dəyişməsi səbəbilə qeyri-hərbi hədəflərin məhv olması istisna edilmir. Lakin Gəncəyə atılan balistik raketlərə uçuş tapşırığı və zərbənin vurulduğu yerin koordinatları öncədən qeyd olunur. Ekspert həmçinin zərbənin müəllifinin araşdırmasının zəruri olduğunu da qeyd edib və bildirib ki, İrəvan rəsmi Bakıya imzalanan atəşkəsi artıq məhv edərək dinc Azərbaycan əhalisinə qarşı həyasızca və qəsdən hücumlar edir. Buna bəraət qazandırmaq olmaz. Faktlar araşdırmalı və hücum təşkilatçıları beynəlxalq tribunala cəlb edilməlidir. Digər tərəfdən hücum əmrinin kim tərəfindən verildiyinə aydınlıq gətirilməlidir. Əgər əmr Paşinyan tərəfindən verilibsə, o beynəlxalq tribunalda 2-ci dünya müharibəsində etdiklərinə görə məsuliyyət daşıyan insanlardan fərqlənmir. Karachenko Paşinyandan sabah hücum əmrini Müdafiə Naziri Tonayanın verə biləcəyini də istisna etməyib. İşğalçı Ermənistan Respublikasının silahlı qüvvələri beynəlxalq hüququn norma və prinsiplərini, 1949-cu il tarixi Cenevre konvensiyaları və onların əlavə protokollarını, habelə 10 oktyabr 2020-ci il tarixdə saat 12-dən etibarən elan edilmiş humanitar atəşkəs rejiminin tələblərini pozaraq Azərbaycanın dinc əhalisini qəsdən hədəfə almaqla yaşayış məntəqələrini ağır artilleriyadan atəşə tutmağa davam edir. Belə ki, düşmənin silahlı qüvvələrinin 2020-ci il oktyabrın 11-i tarixində gecə saat 2 radələrində cəbhə zonasından kənarda yerləşən Azərbaycan Respublikasının ikinci böyük şəhəri olan Gəncənin mərkəzi hissəsində yerləşən çox mənzili yaşayış binasına raket atəşinə tutması nəticəsində 5 nəfər həlak olub, 28 nəfər yaralanıb. Çox sayılı mülki infrastruktur obyektlərə külli miqdarda ziyan dəyib. Gəncədə insanlar yüksək əhval-ruhiyyədədir. Heç kim qorxmur, insanlar təşvişə düşməyib. Hər şey qaydasındadır. Bunun müsavat.com-a verdiyi açıqlamasında Gəncə Şəhər İcra Hakimiyyəti başçısı Niyazi Bayramov bildirib. Niyazi Bayramov onu da qeyd edib ki, Gəncənin mərkəzi hissəsinə atılmış raket nəticəsində 3 binaya zərər dəyib. Belə ki, həmin ərazidə 3 bina var. Biri 2 mərtəbəli, 16 mənzillidir. İkisi də 1 mərtəbəlidir. Birində 9 mənzil, digərində 6 mənzil var. Ümumi orada 84 ailə yaşayır. 5 nəfər həlak olub, 34 yaralı var. 2 nəfər dağıntılar altında qaldığı bildirilir. Bütün yaralılar xəstəxanadadırlar. Əlavə məlumat veriləcək. Hazırda Gəncədə hadisə yerində baş prokurorluğun əməkdaşları tərəfindən zərər çəkmiş şəxslərin və zərər dəymiş mülki infrastruktur obyektlərinin siyahısının dəqiqləşdirilməsi ilə bağlı istintaq əməliyyat tədbirləri həyata keçiriləcək. İctimaiyyətə yaxın vaxtlarda daha ətraflı məlumatlar veriləcək.